Laçın Beynəlxalq Hava Limanında uçuş emmək zolağı və sükan yolunun, peronun, terminal və köməkçi binaların tikintisi üçün layihəyə uyğun torpaq qazma işləri aparılır və bu işlərin 37% icra edilib. Bunu Füzuli Beynəlxalq Hava Limanında keçirilən əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən İdarələrarası Mərkəzin Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar üzrə işçi qrupunun iclasında Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov bildirdi. Nazir müavininin sözlərinə görə Bərdə-Ağdam dəmiryol xəttinin də bir hissəsi hazırdır. Dəmiryollar üzrə Bərdə-Ağdam dəmiryol xəttinin, yəni 47 kilometr uzunluğunda olan dəmiryol xəttinin artıq 66% işlər icra olunub. Avtomobil yolları üzrə hazırda ümumi uzunluğu 2200 kilometrə yaxın olan 18 layihə üzrə işlər davam etdirilir. Ümumi avtomobil yollarından qeyd etdiyim kimi bilirsiniz ki, Zəfər yolu istismara verilib, eləcə də Laçın şəhərinə daxil olmadan yeni çəkilmiş yol da istifadəyə verilmişdir. Ancaq digər 18 yol üzrə hazırda işlər davam edir. Onların bəziləri cari il ərzində istismara verilməsi nəzərdə tutulur. İşğaldan azad edilmiş ərazilərdə 6 teleradio yayım stansiyası fəaliyyət göstərir və bu rəqəmin 15-ə çatdırılması planlaşdırılır. Bu stansiyalar vasitəsilə 11 TV, televiziya və 7 radio proqramının yayımı həyata keçirilir. Ancaq ümumilikdə 15 teleradio yayımı stansiyasının quraşdırılması planlaşdırılır. Əhəmiyyətli layihələrdən bir digərini Şuşa şəhərində hündürlüyü 130 metr olacaq teleradio yayımı qülləsinin layihələndirilməsi artıq tamamlanıb və layihənin yaxın günlərdə ekspertizadan keçiriləcəyi və bu işlərin bitəcəyi gözlənilir. Təbii ki, bu işlər bitdikdən sonra bilavasitə layihənin icrasına başlanılacaqdır. Ümumilikdə işğaldan azad olunmuş ərazilərdə 203 mobil baza stansiyası quraşdırılıb, istismaradadır onlar hər biri. Artıq bəzi şəhərlərimizdə, o cümlədən Şuşa şəhərində Japon texnologiyalarından uyğun sürətli internet və telefon xidmətləri ilə təmin olunub, artıq 77 abunəçi. Nazir müavini həmçinin əlavə etdi ki, Ağalı kəndində 86 fərdi ev sözügedən texnologiyalara uyğun internet şəbəkəsi ilə təmin edilib.